damarların kireçlənməsi, tıxanması deyilən bir anlayış var. Sən demə, sümüklərin də kireçlənməsi deyilən bir anlayış var imiş. Buna bir aydınlıq gətirərdiniz. Sümük həkimi, travmatolog olaraq. Damar tıxanması... Yəni, sümüklər də kireçlənir. Bu necə? Bu, kireçlənmə sözü. Ümumiyyətlə, bizim tıxanmaq, kireçlənmə başqa şeydir, tıxanmaq başqa şeydir. Sümüğün tıxanması bir şey yoxdur. Sümük kireçləşməsi, oynaq kireçləşməsi, bunu Türkçədə ən çox istifadə olunan artrozun deyimidir. Yəni, oynaq qırdağının yiyilməsinin, oynaq kireçləşməsi kimi qiymətləndirilir. Amma damarla bağlı sümük damarının trombozu, məsələn, tromb, sümüyü vaskularizasiya eləyən təminlə, qanla təmin edən damarlarda problem olanda sümük osteonekrozu olur. Yəni bunu məsələn ürək infarktı dediyimiz, beyin insultu dediyimiz halda sümük də osteonekrozu deyilə bilər. Həmin lokal və yaxud total vəziyyətdə sümüyün qan dövranının pozulması olur. Bu bir xəstəlikdir artıq.